Əlilliyi olan şəxslərin əlişlərinin satış sərgisi başlayıb. Sosial Xidmətlər Agentliyi, Asan Xidmət və Bakı Gənclər Mərkəzinin birgə təşkilatçılığı ilə həyata keçirilən tədbirdə Peşə Əmək Rehabilitasiya Mərkəzinin yetirmələrinin əlişləri nümayiş olunur. Satış sərgidə ona dəy sənət növü üzrə minə yaxın əlişi nümayiş olunur. Aprel ayında bir saylı dost mərkəzində start verilən bu satış sərgilər may ayı ərzində davam edəcək. Bugün burada təqdim olunan sərgidə olan eksponatların vətəndaşlarımız tərəfindən maraqlanması və maraqlı olacağı təqdir alınması həyata keçiriləcəkdir ki, bu da fiziki məhdudiyyətli şəxslərin əlavə dəstəyin sosial-iqtisadi rifahının artırılmasına xidmət edir. Eyni zamanda onu da qeyd edeyim ki, Dövlət Agentliyinin əsas vəzifə funksiyalarından biri xidmətlərin elektron mühitə keçirilməsi və xidmətlərimizin vətəndaşlara rahat şəkildə çatdırılmasının təmin edilməsidir. Vətəndaşlar dedikdə biz yalnız bütün eyni zamanda fiziki məhdudiyyətli şəxsləri də nəzərdə tuturuq ki, dövlət xidmətləri elektronlaşdırılarkən xidmətlərin fiziki məhdudiyyətli şəxslərə əlçatan olması da təmin edilsin. Hər il 21 may müəssərlik və məlumatının artırılması günü kimi qeyd olunur. Ötən il bu çərçivədə beynəlxalq tədbir həyata keçirildi və elektronlaşdırılan xidmətlərin, yaranan sistemlərin fiziki məhdudiyyətli şəxslər üçün də əlçatanlığının təmin edilməsi məsələləri müzakirə olundu və bu ildə 21 mayda beynəlxalq tədbirin həyata keçirilməsi planlaşdırılıb ki, bu da qeyd etdiyimiz məsələlərin həyata keçirilməsi və fiziki məhdudiyyətli şəxslərin inklüzivliyinin artırılması baxımından önəmlidir. Bir ay ərzində bu cür sərgilərin təşkil olunması nəzərdə tutulub ki, həm bu istedadlı uşaqların cəmiyyətə tanıdılması və onların belə deyək stimullaşdırılması, onlar bu sərgilərdən qazanc əldə edilməsi, şərait yaradılmasıdır. Bu ay ərzində dedim, dost mərkəzlərində, asan xidmət mərkəzlərində, gənclər mərkəzlərində bu tədbirlər həyata keçiriləcəkdir. Sərgidə istənilən qiymətə əl işi tapmaq mümkündür. Burada əl işləri 2 manatdan başlayan qiymətlərlə təklif olunur. Qiymətlər isə ölçülərinə və növlərinə görə dəyişir. Çox gözəl təşəbbüsdür. Hələ ki, bu dönəmdə evdə oturub boş vaxtımız keçirməkdənsə, beləcənə dəyərləndiririk. İşlədiklərimizi çıxartırıq, satırıq və maddi durumumuzu hardasa olsa biraz da köməkli eləyir. Bu pandemiyayla əlaqədar bir ildən çoxdur ki, biz sərgilərdə iştirak eləmirik. Çox sağ olsunlar ki, indi təşkil ediblər və dəvət ediblər, biz də gəlmişik. Bir il, üç aydan sonra nəhayət ki, biz yəni, həm yoldaşları gördük, həm cəmiyyəti gördük, həm etdib yığdığımız işləri artıq sərgiləyə bilirik. Buna görə təşəkkürümüzü bildiririk. Bu bizim alınan torpaqlarda zəngin olan çinar ağacının yarpağıdır, yəni adına sağlamlıqdır və bu da Gövhər Ağa məscididir. Yəni, Zəngilanda yerləşir, səhv etmirəmsə, həmən o zonada da ki, həddindən çox bizim zəngin belə deyək, təbiətimiz var. Həmən təbiətdə ən çox məskunlaşan çinar ağacıdır. Çinar ağacının yarpağıdır, formasını çəkmişik və qalanı üstə işlənilibdir. Həm taxtadır, həm də ki, rəsm əsərindən üstə işlənilibdir. Neçə satırsınız? Bu belə satılır 15 manata. Onu da qeyd edək ki, satış sərgilərin təşkilində məqsəd əlilliyi olan şəxslərin istedad və bacarıqlarının cəmiyyətə tanıdılması, onların yaradıcılıq imkanlarına, fəaliyyətlərinin stimullaşdırılmasına, cəmiyyətə inteqrasiyasına dəstək verilməsidir.